Vatandaş, de görüm o binanı niye yandırmışsan? Reis, ben közlenmiş badımcanla közlenmiş biber pişirmek istiyordum. Mangal qaladım, o da yandı. Bundan sonra mangal təmizləmək, kömür qalamaq, şiş uyub tərəvəz çəkmək, hələ bir üstəlik tüstüdə onu bişirmək dərdi bitdi. Mangalda bişən tərəvəzləri əziyyət çəkmədən süfrənizdə görmək istəyirsinizsə, bizim tarlanın 100% təbii, Azərbaycan torpağının məhsulları, közlənmiş bibər, mangal salatı və közlənmiş badımcan məhsullarından istifadə edin. Bizim tarla ləziz və əziyyətsiz. Həm də təhlükəsiz.